Mən Hüseynova Fəridə, Ayrıq Təşkilatının xəttinin 2007-ci il ABŞ Lincoln Universiteti Təhsil və Humanitar Fənlər Departamentində tip proqramı üzrə məzun olmuşam və o vaxtdan fəaliyyətimi ABŞ təhsilli Azərbaycan məzunları İctimai Birliyi ilə əlaqələndirmişəm. Bu təşkilat bütün Tİ və PAY məzunları üçün böyük bir kariyer inkişaf mərkəzi və eyni zamanda müxtəlif mədəniyyətlərin görüşdüyü bir yerdir. Demək istəyirəm ki, mən bu təşkilatın xəttinin bir çox icma əsaslı layihələrə qoşuldum. Onlardan biri Rich Regional Project idi ki, onun üzərində biz Azərbaycan regionlarında ingilis dili müəllimlərinə təlim bacarıqları, müasir ingilis dili metodologiyası üzrə maraqlı təlimlər həyata keçirdik. İkinci icma əsaslı layihələrdən biri qadın inkişafı reproduktiv sağlamlıq layihəsi idi ki, bu layihə üzrə biz Respublikanın bir çox idman komplekslərində və eyni zamanda Azərbaycan regionlarında qadınların problemi, reproduktiv sağlamlıq, erkən nigah üzrə maraqlı mövzularda çıxışlar etdik. Eyni zamanda bu təşkilatın xətti ilə bir çox beynəlxalq seminarlar, konferanslarda təqdimatlar verdim. Daha sonra Təhsil Nazirliyi və Dünya Bankının birgə hazırladığı xarici dil standartları və proqramı, yəni kurikulumun hazırlanmasına Milli Məsləhətçi kimi dəvət olundum və burada tip proqramından əldə etdiyim beynəlxalq təcrübəni bu çərçivə sənədinin hazırlanmasında əks etdirməyə çalışdım. Bu yaxınlarda isə Azərbaycan Respublikası Təhsil Nazirliyi və Avropa Birliyinin birgə həyata keçirdiyi Milli Kvalifikasiya Çərçivə Sənədinə Dəstək layihəsində məktəb menecerliyi modulunu hazırlayıb uğurla başa çatdırdım. Və bu resursun təqdim olunmasında da mən TİP məzunlarının və PAY məzunlarının dəstəyi ilə təhsil orta məktəblərində onun tətbiqi yollarını, təlimlər üzrə düşünürəm ki, onların bilgi fəaliyyəti həyata keçirəcək. Mən özümü ABŞ təhsili Azərbaycan məzunları İctimai Birliyinə, İdarə Heyətinə üzvünə namizəd vermişəm və ümid edirəm ki, bu təşkilatda Tİ və PAY məzunları ilə birlikdə maraqlı layihələr həyata keçirəcək. Onlardan biri elə məhz bu Tİ bu PAY məzunlarının öyrəndiyi beynəlxalq təcrübənin bilik və bacarıqları üzrə maraqlı resursların hazırlanması. İkincisi isə məlum olduğu kimi Azərbaycan Respublikası Azərbaycan Dövlət Pedagoji Universiteti əməkdaşı kimi deyə bilərəm ki, bu universitetim George Washington Universiteti ilə ikili diplom proqramı həyata keçirir və burada Tİ məzunlarının dəstəyinə mən istəyirəm ki, bu universitetin təcrübə ehtiyacı olan bir çox müəllimlərinə ingilis dili bacarıqları, danışıq bacarıqları, təlimi idarə etmək və bir çox digər sahələrdə, metodologiya sahəsində yeniliklər üzrə bu müəllimlərə təlimlərə keçirilməsi layihəsini həyata keçirməyə planlaşdırmışam. Ümid edirəm ki, deməli, gələcəkdə maraqlı bir mədəni dəyərlərə və ətraf mühitə uyğun da bizim layihələrimiz vardır və idarə heyətində bunları uğurla həyata keçirəcəyimi, Tİ məzunları və PAY məzunlarının dəstək həyata keçirməyi ümid edirəm. Əgər məni bu idarə heyətinə üzv seçsəniz, bir çox təhsil uğurları, təhsil deməli, sahəsində faydalı layihələrin həyata keçirilməsinə nail olacaq. Əvvəlcədən hamınıza təşəkkür edirəm, bu qədər.